fitri istidada malik, güler yüz, şagrak gülüşlü müşfik, cesaretli ve mağrur bir genciydi. O, piyanino, tar çalmağı çok severdi. 1929-cu ilde Azerbaycan Dövlət Konservatoriyasını güya kuvvetlendirmek məqsədiyle Marif Komissarım gösterişiyle tarın bir musiqi aleti kimi öyrənilməsi ləğv ediləndə müşfik sinəsini qabağa verdi. Əmrə müntəzir, oxuma tar yazanlardan fərqli olaraq müşfik oxu tar dedi. O günlərdə Tarzan Qurban Pirimov müşfik gilə gəldi. Qurbanlarım, alınız bir təhərdir, bəlkə qəlbinizə dəyənim. Yəni, sən deyilmisən. Tarı bir musiqi aləti kimi qadağan eləmək istəyirlər. İşitmişəm. Amma sizə deyib qəlbinizə sıxmaq istəmədim. Mən bu söhbəti eşidəndə elə ilk dəfə nəzərimdə siz canlandınız. Kim bilir, bəlkə də bu hələ şayədir. Axı, xalqın sevdiyi bir musiqi alətini əlindən almaq, onun sevincini əlindən alıb əvəzində ona qəm badəsi içirməyə bərabərdir. Ona isə nə partiyamız, nə də ki, hökumətimiz razı olmaz. Qurban müəllim, bəlkə bir şey ifa eləyəsiniz. Oxutar, səsindən ən lətif şeirlər dindi. Oxutar, bir qədər, nəğməni su kimi alışan ruhuma çiliyim. Oxutar, səni kim udar? Ey geniş kütlənin acısı, şərbəti, alovlu sənəti. Gözləri qibləyə açılan hasarlı binalar, dinləmiş əzəldən səsini. Apaqlı atalar, çadralı analar, ötürmüş sayəndə köksünü. Düşmüşlər gah şirin, gah acı toruna. Sevinə, sevinə, qoruna, qoruna.